Salam, hörmətli tamaşaçılar, İctimai Televiziyanın pressingindəsiz, studiyada Ceyhun Əlidir. Milli Məclisin Beynəlxalq Əlaqələr və Parlamentlərarası Münasibətlər Komitəsinin sədri, Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov qonağımızdır. Xoş gəlmişsiniz Səməd müəllim və həmkar qonaqlarımızı icazənizlə sizə təqdim edirik. First News AS informasiya saytından Elşən Rüstəmov, Yeni Müsavat qəzetindən Elşad Başasoy, Haqqın As informasiya agentliyindən Zaur Rəsulzadə və Azərfax informasiya agentliyinin redaktoru Ceyhun Musaoğlu. Hər birinizi salamlayırıq, xoş gəlmişsiniz. Səməd müəllim, artıq texnikiləşmiş bir sual var ki, vəziyyət necədir? Ümumiyyətlə, vəziyyət necədir Avropa Şurasında məhz Azərbaycanla bağlı? Birincisi, sağ olun, belə bir formatda söhbət etməyə, fikir mübadiləsi aparmağa hesab edirəm ki, çox vacib və çox əhəmiyyətlidir. Dünyada gedən proseslər və o cümlədən Avropada gedən proseslər çox maraqlıdır, həyəcanlıdır və sözün əsl mənasında təhlilə ehtiyacı olan dövr yaşayırıq Avropada. Sizin çox vacib bir suala bir mənalı cavab heç vaxt vermək olmaz. Bəzi istiqamətlərdə siz görürsünüz ki, hansısa bir irəliləyiş var. Bəzi istiqamətlərdə sözün əsl mənasında regresdir. Bəzi istiqamətlərdə tamamilə yeni bir cəryanlar gündəmə gəlir. Ona görə Avropa kimi və Avropanın içərisində olan strukturları, beynəlxalq təşkilatları bir mənalı qiymətləndirmək qəti olmaz. Elə məhz ən böyük xəta ondan ibarət ola bilərdi ki, biz bir mənalı böyük bir məkanı içərisində dalğalar, çalxalanmış bir siyasi proseslər gedən bir fikir söyləyib gündəmə gətirərdik. Dəyər anlayışı artıq əvvəllər anladığımız nisbilik formatından çıxır. Dəyərlər özü dəyişir. Dəyərlər Avropanın 2-ci Dünya Müharibəsindən sonra bəyan etdiyi və 49-cu ildə Avropa Şurasında cəmləşmiş, öz kvintessensiyasını tapmış insan haqları, demokratiya, qanunun aliliyi ki, 2-ci Dünya Müharibəsindən sonra, 2-ci Dünya Müharibəsi də siz gözəl bilirsiniz, 1-ci Dünya Müharibəsinin faktiki davamıdır ki, bu idealların arxasınca getsinlər. Əslində, Balkanlara çıxmaq şərti ilə Avropada sülh ilk dəfədir ki, 60-70 ilə yaxın davam edir. Ancaq indi biz özümüz görürük ki, o elan olunmuş, bəyan edilmiş dəyərlər dəyişir. Özləri yox. Onların tədbiqi, onların hansısa ölkələrə xüsusi şamil olunması və yavaş-yavaş biz çox xatalı bir prosesi Avropanın içərisində görürük ki, dəyərlərin əvəzinə yenə də maraqlar, maraqlar və maraqlar gəlir dövlətlər arası. Ona görə bugün Avropa Şurasının içərisində, Avropa Birliyinin içərisində, hətta birbaşa Avropa təşkilatı olmasa da, ATƏT-in içərisində dəyərlər uğrunda mübarizənin altında gözə görünən və gözə görünməyən maraqlar mübarizəsi yenə də güclənir. Siz bir indi, bax bu dəqiqə bir məqama toxundunuz. Adətən adi həyat günləri müharibə olmayanda, yəni savaş bitəndən sonra sülh adlanır. Və sizin toxunduğunuz məqamda artıq görünməyən müharibə ifadəsi hiss olunur. Düz anladıq. Artıq üçüncü variant gündəmə gəlib. Sülh, müharibə və görünməyən. Görünməyən müharibə. Artıq bir yeni tendensiya. Və bu sülh deyil. Bəli, bu sözün əsl mənasında mənim də düşündüyüm bir məsələ deyil. Bugün gündəmdə olan hibrid müharibələr artıq dünyanın bütün yerlərdə hansısa formada özünü göstərməkdədir. Sosial şəbəkələr vasitəsindən, siyasətçilər vasitəsindən, yeni siyasətdə olan populizm cəryanınla, sözlərlə, fikirlərlə, çıxışlarla, insanlar arası münasibətlərlə, skandallarla, sanksiyalarla, insanlara hansısa bir təzyiq göstərməklə, mənəvi cəhətdən yüksəltməklə və ya aşağı salmaqla bəyən bu müharibə deyilmi? Sözün əsl mənasında müharibələrdir. Və bu müharibələr əvvəllər də bəlkə də gedirdir. Ancaq bu müharibələri
canlı efirde biz heç vaxt seyretmemiştik. İndi biz yükselişi, inişi, insanlara karşı mübarizəni ve müharibəni, söz ve başka münasibetleri, davasını büyük tribunalardan görürük. Yalanı, birbaşa yalanı, 49-cu ilde dediğim kimi yaradılmış en ali tribunadan, Avropa Şurasından görürük. Ölkelere karşı sanksiyaları Avropa Birliği'nin parlamentinden görürük. Ya ATƏT'den. Ona göre müharibə hansısa belki de bir rəmzi bir mənada da demək olar. Ancaq münasibətlər kəskinləşib. Bilirsiniz, son zamanlar ekoloji problemlərlə bağlı ekologiya kəskinləşib. Küləklər daha güclü, sellər daha sərt. Elə bilirsiniz, yalnız ekoloji münasibətlər belə gərginləşib. Siyasət də çox gərgin və çox çətin gedir. Səməd müəllim, məncə daha konkret bir mövzuya keçsək, moderatorumuz da etiraz eləməz. Bizim öz müharibəmiz var əslində və artıq 30 ilə yaxındır bu müharibə davam edir. Bu yaxınlarda Avropa Şurası Parlament Assambleyasının tribunasından Nikol Paşinyan çıxış etdi. Sülh çarçısı olaraq sanki, necə deyərlər, aydan arı, sudan duru bir insan ondan əvvəl hansı ki Azərbaycanı təhdid etmişdi, yeni ərazilərlə bağlı hətta işğalla bağlı təhdid etmişdi. Və siz də o Parlament Assambleyasına təmsil olunursunuz, nümayəndəyətinin rəhbərisiniz. Sizin ona cavabınız necə oldu? Adekvat cavab verilirmi? Bundan əvvəl Sarkisyan Azərbaycanı hədələmişdi, Şuşanın işğalında iştirakına görə fəxr etdiyini bildirmişdi. Ondan əvvəl digərləri, yəni bu şəkildə beynəlxalq tribunalar artıq işğalçı ölkənin rəhbərinin üzünə açıqdır. Biz adekvat cavab verə bilirikmi? Sizin simanızda. Parlament konkret olaraq burada stat vardı Paşinyan tərəfindən ki, biz cəmiyyətlərimizi sülhə hazırlamalıyıq. Hesab edirəm ki, çox aktual, çox vacib bir və təsir edici bir məqama toxundunuz. Ona görə ki, Paşinyanın orada sülh mələyi kimi özünü təqdim etmək cəhdi bəzilərini bəlkə çaşdıra bilər. Ancaq biz çox gözəl bilirik ki, bu mənim üçün, mənim aləmimdə bu sadəcə yeni bir taktikadır. Ona görə ki, adı çəkilən Sarkisyan və Kaçıryan, onlar artıq öz siyasətlərinin iflasına uğradılar və istədiklərinə nail ola bilmədilər bir məqamda. Yəni, torpaqları işğal etdilər. Bəli, torpaqları işğal etdilər. Etnik təmizləmələri apardılar. Azərbaycan torpaqlarında cinayətləri törətdilər. Ancaq bunu beynəlxalq səviyyədə təqdim edərək hansısa bir rəğbət qazana bilmədilər. Ona görə ki, sənədlərin qəbul olunması beynəlxalq təşkilatlarda birbaşa onların əleyhinə işlədi. Paşinyan başa düşür ki, bu iki cinayətkar dünyada qəbul olunmaz və onların siyasəti də iflasa uğramış bir siyasətdir. Oyun oynamağa yenə başladı. Ancaq siz baxın, görün, necə deyir, məntiqsiz bir çağırış etdi. Elan edir, deyir, Sarkisyan, Kaçıryan Ermənistan xalqına qarşı cinayətlər törədiblər. Onlar Ermənistanı dağıdıblar. Onlar Ermənistanın iqtisadiyyətini iflic vəziyyətinə gətirib çıxardıblar. Onlar cinayətkardılar. Siz bunu mətindən oxuya bilərsiniz. Yaxşı, Ermənistanın içərisində bu cinayətkardırsa, deməli, bu cinayətkar başqa bir yerdə də cinayəti törədib. Azərbaycan torpaqlarının üzərində cinayəti törədib. Sən bir cinayəti qəbul edib, o birisi cinayəti qəbul etmirsənsə, sən özün, deməli, bu cinayətə şərik çıxmaq siyasətini aparırsan. Sadəcə başqa yollarla. Ona görə mən bir dəfə bunu dedim, bir də təkrar etmək istəyirəm. Paşinyan sadəcə iki məsələdə bu çıxışda özünü çox pis vəziyyətdə qoydu. Birincisi, o göstərdi ki, o bu Dağlıq Qarabağ probleminin girovuna çevrilib. Bu, bunun həll etmə istiqamətində hansısa bir ciddi addım atmaq niyyətində hələ ki deyil. Hələ ki mən niyə deyirəm, altından xət çəkirəm, hələ ki deyil. İkincisi isə ən əsas məsələ, o vaxtı udmaq istəyir. Təbii, amma bütün bunları siz oradan beynəlxalq tribunadan dedinizmi? Nəinki dedik. Birincisi, Paşinyanın bir neçə dənə suala cavab verməməsi orada Avropa Şurasının Parlament Assambleyasının hamının gözü qabağındaydı. Və biz qəsdən onun çıxışından öncə bütün Avropa deputatlarının iştirakı ilə, mətbuatın da iştirakı ilə Dağlıq, Qarabağda və onun ətrafında olan rayonlarda qeyri-qanuni Ermənistanın siyasətindən
bağlı böyük bir konferans keçirdik. Bir. İkincisi, ən vacib məsələni çatdırdıq. Ki, nə qədər burada Paşinyan elan etsə ki, mən istəyirəm sülh həll eləyim, sülh gətirim, bu problemi həll eləyim. Bunun yolu var. Sən niyə haradasa axtarırsan bu məsələnin həll olunmasından bağlı müddəaları? Sən sadəcə həmən təşkilatın, iki qərarını götür və onu icra elə. Bir qərar. 2005-ci ildə qəbul olunmuş 14-16 nömrəli qərar. Harada ki, konkret olaraq yazılıb, kim işğalçıdır, kim işğal altındadır. İkinci, bu yaxınlarda, 16-cı ildə Avropa İnsan Haqları Məhkəməsi tərəfindən qəbul olunmuş Çırağov məsələsi. Harada ki, konkret olaraq yazılıb ki, Ermənistan Azərbaycan torpaqlarını effektiv şəkildə işğal edib və Dağlıq Qarabağ dırnaqarası rejimi maliyyə, iqtisadi, bütün başqa köməklərin hesabına İndiyənə də hələ orada mövcuddur. Səməd, mən çox üzr istəyirəm. Bir sual verəcəm sizə. Dünən mən bir məşhur erməni bloger David Markasyan bir fikrinə rastlaşdım internetdə və orada bir belə bir şey yazır. Əgər Azərbaycan Avropa inteqrasiyası yolunu tutsa, vay bizim günümüzə. Və Azərbaycan bizi çox pis vəziyyətə qoyacaq və biz necə küncə çıxılmışıq və bundan da pis küncə çıxılacaq. Sizcə, bu Avropa inteqrasiyasından biz danışırıq. Bu yaxınlarda cənab Elmar Məmmədiyarov da bir söz dedi ki, may ayında biz böyük bir saziş imzalamağa hazırlaşırıq Avropa Birliyi ilə. Siz nə deyə bilərsiniz o sazişdə? Ümumiyyətlə, o sazişdə nələr var Azərbaycanın lehinə? Ümumiyyətlə, Azərbaycanın nə verəcəyi o saziş? Və Avropa ilə biz nə qədər yaxınlaşacaq? Xarş elə bir kəlmə o məsələ ilə bağlı. Azərbaycanı nə gözləyir? Birincisi, sualın birinci hissəsi, hesab edirəm ki, öz-özlüyündə ikinci hissəsindən bəlkə də daha əhəmiyyətlidir. O, sizin dediyiniz şəxsin fikrinlə bağlı. Bilirsiniz, bizim həm Avropa təşkilatlarının içərisində bəlalarımızın böyük əksəriyyəti məhz Azərbaycanın Avropa istiqamətində inteqrasiya etmək niyyətinin içərisindən gəlir. Bir nə qədər çox biz istəyirik ki, bu istiqamətdə əlaqələrimiz genişlənsin, dərinləşsin, tellər daha güclü olsun, bir o qədər biz həm içərdən, həm kənardan buna müqavimət görürük. Özü də hiləgər formalarda. Misal üçün, Azərbaycan nümayəndə heyətinə qarşı sanksiyalar, Azərbaycana qarşı hansısa ağla sığmaz böhtanlar, konkret olaraq Azərbaycanı bəzi məsələlərdə ittiham etməklərdə. Bax, mən sizə bir misal çəkim. Yenə də Paşinyanın çıxışına qayıdırım. Paşinyan orada çıxışında maraqlı bir söz dedi. Mən deyir, siyasi məhbus idim. Baxa bilərsiniz. Onun çıxışında belə bir söz var. Məni Kaçıryan Sarkisyan zindanda saxlayırdı. Mən siyasi məhbus idim. İndi mən siyasi məhbusluqdan çıxıb, Avropaya gəlib və burada sizin qarşınızda çıxış edirəm. Lap yaxşı. Gəlmirsən, olmursan baş nazir. Ancaq mənim həm özümə, həm Avropa Şurasına, həm Avropa Şurasında fırlanan, dolanan, onları dəstəkləyən qüvvələrə bir sualım var. Bu siyasi məhbus uydusa, 2001-ci ildən biz Ermənistanla bir yerdə Avropa Şurasının üzvüyük. Nətər oldu ki, bunun adı heç bir siyahı da yox idi heç vaxt. Ancaq Azərbaycanın dırnaq arası siyasi məhbusların siyahısı ayda bir dəfə, ildə bir dəfə Azərbaycana təqdim olunur. Yaxşı, bir tapardınız bunu həmən məhbusxanada. Axı bu başnazir oldu. Özü Avropa Şurasının tribunasından etiraf edir. Mən siyasi məhbusam. Bir dənə sənət mənə göstərin. Bir dənə sənət istəyirəm Avropa Şurasından. Haradakı Paşinyanın adı siyasi məhbus kimi qeyd olur. Bu sizin birinci sualınıza cavab. İkincisi isə Azərbaycanın bütün tarix, müasir Azərbaycanın tarixi və biz Azərbaycan Demokratik Respublikasının tarixini də çox gözəl bilirik və onun varisi kimi özümüzü təqdim edirik. Yüzilliyini də keçirdik. Ən yüksək səviyyədə dünyanın bütün təşkilatlarında bizim gələcəyimiz bütün dünya ilə bağlıdır. Ancaq Avropadan bir balaca daha çox. Ona görə ki, istədiyimiz Avropa standartlarını gətirməkdir. İstədiyimiz
Avropanın içərisində bu saat təəssüflər olsun korroziya uğramış dəyərləri, Avropada korroziya uğramış dəyərləri, Azərbaycanda bir balaca rəndələmək və onu normal şəkildə Azərbaycana gətirmək. Ki, insan haqları məsələsi dövlətə qarşı bir təzyiq kimi yox, real insan haqları məsələsi kimi olsun. Niyə axı Azərbaycanda hansısa bir insan haqları məsələsində bağlı problemlər olsun? İşçi qrupu mövcuddur. Heç bir ölkə mükəmməl deyil və biz də bir başa düşməliyik ki, insan haqlarından olan problemləri özümüz həll eləmək iqtidarındayıq. Hansısa bir məruzəçinin təyin olunması və bura göndərilməsi əsasında yox. Ona görə bizim Avropa ilə əlaqələrimiz təsadüfən strateji əməkdaşlıq çərçivəsində aparılmır. Bizim gələcəyimiz bütün ölkələrlə bağlı, bu saat Çinlə də, Amerika ilə də, Rusiya ilə də, bütün başqa qonşularımızla da əlaqələrimizi, ticari əlaqələrimizi yüksək səviyyədə, siyasi əlaqələrimizi o cümlədən. Ancaq Avropanın içərisində olan fəlsəfə bir balaca bizə yaxındır. Psixologiyalar doktoru və professorsuz. Bu mənada bir cəmiyyətin sülhə nə qədər psixoloji hazır olduğu ilə bağlı sual vermək istəyərdim. Təbii ki, qeyd etdiniz ki, Paşinyan sülh çağırışı, cartısı kimi özünü aparır, təbii dırnaq arasında. Və Azərbaycan necə? Xalqların dostluğuna hazırdır mı? Azərbaycan necə? Xocalını, işğalını törədən, bizim torpaqları hələ də işğalda saxlayan, bugün yenə də Azərbaycan əskərini güllələyən, dinc əhaliyə güllə atan və öldürən bir xalqla bir yerdə olmaq, təzədən yenə barışmaq, psixoloji baxımdan biz buna nə qədər hazırıq? Və yaxud da ümumiyyətlə bu sülh məsələsi bir oyundur mu, yoxsa real gerçəklikdə biz axır olaraq barışmalıyıq? Ən çox sülhün carçısı və sülh haqqında düşünən, xəyallarında təsəvvür edən bəlkə də ikinci belə bir millət yoxdur, nəinki Azərbaycan. İllər ərzində torpaqlarını itirə-itirə gələn, illər ərzində soyqırımlara məruz qalan, illər ərzində öz haqq sözünü, hətta adını çəkdim artıq Azərbaycan Demokratik Respublikası dövründən haqq sözünü çatdırmaq cəhdini göstərən ancaq buna bəzi məqamlarda nail ola bilməyən xalq bizik, bölünmüş, soyqırımlara məruz qalmış. Ona görə biz sülh istəyirik. Ancaq sülhlə yanaşı yanında bir işarə qoyuram. Mən ədalət də istəyirəm. Ona görə ki, ədalətsiz sülh ola bilməz. Bəli, bəli. Bəzən deyirlər, bax görürsünüz, 2-ci Dünya müharibəsində Fransa ilə Almanya bir-birini görün nə dərəcədə məhv eləmişdi, ancaq indi Avropa Birliyinin özəyini təşkil edən Fransa ilə Almanyadır. Deyirəm, bəli, ancaq Nürnbergdən sonra işxalçı-işxalçı adlandırıldı, təcavüzkar-təcavüzkar adlandırıldı. Ondan sonra gəldilər, oturdular bir yerdə ki, mən səhvimi başa düşdüm, gəlin indi bu səhvdən bir yerdə çıxaq. Ancaq burada baxın, görün, necə hiləgər bir oyun gedir Azərbaycana qarşı. Təcavüzkarla, təcavüzə məruz qalmışı 30-durulurlar bir stolun arxasına. Gəl, danışıqları apar. Yenə də, hətta bu məqamda biz imtina etmirik. Ona görə kim daha çox sülh istəyir? Baxın, yenə də qayıdıram həmən Paşinyanın çıxışına. Paşinyan deyir ki, biz hazırlaşdırmalıyıq xalqlarımızı sülh üçün. Ay canab, başnazir. Bir neçə müddət yox, ilk gündən Dağlıq Qarabağın erməni icmasıyla Azərbaycan icmasının birgə Avropa Şurasında iclasın keçirilməsi təşəbbüsünü Azərbaycan tərəfi ortaya qoymuşdur. Erməni tərəfi dedi, yox, yox və yox, heç vaxt ola bilməz. İcazı vermirəm. Niyə? Ona görə ki, başa düşəcəklər ki, burada iki icma var. Ona görə mən qəbul edə bilmərəm Paşinyanın çıxışını. Paşinyan deyir, Dağlıq Qarabağ xalqı. Və sən xalqının 50%-ını soyqırımla, etnik təmizləməklə oradan çıxartmışsan. Sən əvvəlcə bəyan et ki, mən istəyirəm ki, icmalar bir yerdə görüşsün. İcmalar bir yerdə. O iki icma var. Erməni icması var, Azərbaycan icması var. Sən buna icazə vermirsən və dünyadan erməni icması üçün ədalət istəyirsən, ədalətsiz yanaşma ilə mümkün olan bir şey deyil. Ona görə bu danışıqlarda... Bu danışıqların mahiyyəti ondan ibarətdir ki, biz dünyada gedən prosesləri dərk etməliyik, başa düşməliyik və nəzərə almalıyıq. Və ona görə mən, bəlkə də sizin üçün bir balaca qəribə səslənər,
Ancaq Dağlıq Qarabağ uğrunda mübarizə Dağlıq Qarabağla yalnız bağlı deyil. Sən gərək iqtisadiyyatda qalib gələsən, mədəniyyətdə qalib gələsən, idmanda qalib gələsən, musiqidə qalib gələsən, beynəlxalq təşkilatların içərisində humanitar məsələlərlə qalib gələsən, demokratiyanın inkişafından qalib gələsən. Amma Səməd müəllim, bax onda erməninin dediyi söhbət kənarlaşdıracaq. Hansıdır onların söhbəti? Onlar nə eləmək istəyirlər? Onların niyyəti nədir? Mən açım onu. Tam açıqlığınla deyim. Amma biz onlar təqdim etmək istəyirlər, üzr istəyirəm, çox vacib bir məsələdir. Niyə Azərbaycanda insan haqları məsələsini ortaya atırlar? Niyə Azərbaycanda korrupsiya məsələsini ortaya atırlar? Niyə Azərbaycanda başqa bir problemlər və ya başqa ölkələrdə bu məsələlər yoxdurmu? Hamısında var. Ancaq onlar bunu atırlar ona görə ki, baxın, görün, biz indi demokratiya qururuq. Dağlıq Qarabağda da demokratiya var. Ancaq bunlarda korrupsiya var, bunlarda insan haqlarının pozulması var. Bu da yazıq Dağlıq Qarabağda yaşayanlar bunlarla yaşaya bilməz axı. Ona görə biz başa düşürük. Hüquqi nöqteyi nəzərdən Azərbaycanın ərazisidir. Ancaq Avropanın dəyərlərini artıq orada tətbiq edirlər. Onu gəlin qopardaq. Yaxşı, demokratiya ilə işğalına qədər uzlaşa bilər. Bu tamam fərqli-fərqli şeylərdir. Çox gözəl dediniz. Ona görə də faktiki həmən çıxış Paşinyanın və onun komandasının özünü ifşa etməkdir. Sən torpağı, başqa ölkəni işğal altında saxlayırsansa, cinayəti törədibsənsə, Xocalını törədibsənsə, Azərbaycanları oradan didərgin salmısansa və sən cinayətə qarşı mübarizədən danışırsansə, ən azı, ən yumşaq səmimi deyilsən. Ancaq əslində bu hiləgər bir oyundur, vaxtı udmaq üçün və məsələləri tamamilə başqa tərzdə təqdim et. Təəssüflər olsun, onu həm Avropa Şurasında, həm başqa beynəlxalq təşkilatlarda dəstəkləyənlər də var. Elşən, buyurun, efir başlamazdan öncə Elşən bir sual ünvanladı. Mən istərdim onu, yəni indi də səsləndirəsiniz. Hə, onu səsləndirmək istəyərdim. Ümumiyyətlə, sizdə belə təəssürat yaranmayıb ki, Nikol Paşinyan Sarkisyanın bir proyektidir. Çünki heç bir nüfuza malik olmayan bir insan birdən-birə gəldi, inqilab elədi, hakimiyyətə ələ keçirdi. Belə bir proses necə cərən elə bilərdi ki, bu gəldi, Sarkisyan yerində oturdu. Amma halbuki Sarkisyana toxunmuyubdu, Sarkisyanın yaşayır Ermənistanda. Yəni, münasibətinizi bilmək istəyərdik. Bilirsiniz, söhbət kim-kimin proyektidir söhbətindən getmir. Ancaq söhbət konkret olaraq ondan gedir ki, Ermənistanda baş vermiş hadisələr, yəni bunun altından xətt çəkirəm, Ermənistanın siyasi cəhətdən çökməsi, yəni Kaçeryan və Sarkisyan hakimiyyətinin siyasi cəhətdən, iqtisadi cəhətdən və beynəlxalq nüfuz nöqtəyi nəzərdən çökməsi gündəmə başqa bir siyasəti gətirməyə erməniləri məcbur etdi. Sarkisyanın mı proyektidir? Hansısa başqa bir qurumların mı proyektidir? Bilirsiniz, bu Ermənistan axı tək bir Ermənistan deyil. Bu bir neçə laylardan ibarət Ermənistandır. Bir Ermənistan, misal üçün Ermənistanın içərisində olan Ermənistan, ikinci Ermənistan diasporadır. Onların tamamilə başqa niyyətləri, arzuları var. Üçüncü Ermənistan, böyük dövlətlərin əlində alətə çevrilmiş Ermənistan ki, bu regionu bölüşdürür və idarə etmək üçün vasitədir, alətdir, alətə çevrilmiş Ermənistan. Ona görə Paşinyan kimin layihəsidir, fərq etməz. Ancaq ən əsas biz başa düşməliyik ki, Paşinyan bir şeyi hələ, görürsünüz, mən hamısı altından hələ, indiyənə dək xət çəkirəm, qəbul etmək hələ ki istəmir. Ki, Ermənistan xalqının faciəsi və Ermənistanın iflasa uğraması ondan ibarət ki, həqiqəti, ədaləti hələ də qəbul etmirlər. Ki, Azərbaycanla münasibətləri normal şəkildə təşkil etsə, Azərbaycanın torpaqlarından əskərləri çəksə, həm Azərbaycan üçün, həm Ermənistan üçün, həm region üçün tamamilə başqa bir geostrateji vəziyyət yaranır. Çox üzr istəyirəm, bir o məqama toxunaq. Siz qeyd etdiniz ki, Ermənistan böyük dövlət, həm də böyük dövlətlərin əlində bir alət rolunu oynayır. Təbii ki, həmin böyük dövlətlər həmin aləti kənara qoyub Azərbaycanın haqq sözünü deməyəcəklər. Belə də davam edəcəksə, belə davam uzun müddət belə davam edə bilməz axı. Siz qeyd elədiniz, Azərbaycan həm iqtisadi baxımından, həm demokratik baxımından, həm idman, həm mədəniyyət baxımından təbii ki, Ermənistandan çox-çox üstündür. Ona görə yox ki, biz azərbaycanlıyıq və bu gün Azərbaycanın studiyasında danışırıq. Biz doğrudan da haqqı və ədaləti deyirik müqayisə aparanda. Heç müqayisəyə gəlməz. Bütün bunlara baxmayaraq yenə də aləti həmin dövlətləri kənara qoymaq istəmirlər. Yəni bu
nə qədər davam eləyəcək? Biz o aləti dünyanın əlindən hansı yolla ala bilərik? Siz təsəvvür edin, bir 15-20 il bundan əvvəl siz 20 yanvar hadisələri bir anlığa gətirin öz təsəvvürünüzə. Biz heç sözümüzü belə, fikrimizi belə dünyaya çatdırmaq imkanına malik deyildik. Cəmi 25-30 illik vaxt keçib. Ancaq biz bugün Avropa Şurasında sənədlərə malikik. Avropa Birliyindən sual verildi. Artıq ikinci sazişin imzalanmasına nail olacağıq inşallah. Biz bugün Birləşmiş Millətlər Təşkilatının qeyri-daimi üzvü kimi həmən təşkilatı idarə edirik. Yəni, mən boşa düşürəm. Hər bir insan istəyir ki, bütün məsələlər məhz onun həyat dövründə baş versin. Bəli. Məhz bu tarixi hadisələr mən yaşadığım dövrdə baş versin. Ancaq bir anlığa təsəvvür edin, görün, Azərbaycan nə dərəcədə inkişaf edib. Ona görə bu nöqteyi nəzərdən, Ermənistan haradaydı, hara gəldi, çıxdı, Azərbaycan haradaydı. Ancaq bundan yanaşı, biz heç dərlərimizi aşağı salıb deməməliyik ki, bilirsiniz, bütün problemlər həll olunur. Əksinə, indiki tendensiyalar nəyə dəlalət edir? Biz görürük ki, bizə təsir imkanları başqa tərzdə, başqa formada, daha təhlükəli formada özünü göstərməyə başlayıb. Əvvəllər bu birbaşa təcavüz idi. Yəni, torpaqları işğal ediblər, etnik təmizləmələr aparıblar. İndi Allaha şükür, ordumuz, onu da xüsusi qeyd etməliyəm. Baxın, keçmiş Sovet məkanına bir seyr edin. Abxaziyadır, Osetiyadır, Krımdır, Transnistriyadır, o cümlədən Qarabağdır. Bunlar hamısı işğal altında olan ərazilərdir. Və bütün bu işğalların içərisində, aprel döyüşlərini xüsusi gətirmək istəyirəm gündəmə. Yeganə biz bir balaca ancaq torpaqlarımızı azad edə bildik. Gürcüstan bugün Avropa Birliyi'nlə sazişi imzalayıb, Moldova və Ukrayna ilə bir yerdə. Ancaq torpaqlar... Üçünün ərazisində problem var. Problem var, özdə bir addım da qabağa getməyiblər hələ. Ona görə bəzi şərhçilər deyirlər ki, görürsünüz, onlar imzaladılar, görürsünüz, onların adları orada çəkildi, bəs Azərbaycanın işğal altında olan torpaqları, bəs Azərbaycanın məsələləri. Ancaq biz özümüz Naxçıvan əməliyyatını həyata keçirdik. Biz özümüz 16 və elə də bir, nəinki versiya, əsas da var ki, o Ermənistanın çökməsi də, o cümlədən də Azərbaycanın aprel döyüşlərinlə bağlı olan bir məsələ. Güclənməsinlə bağlı. Ona görə sadəcə Azərbaycana təsirlər dəyişib. Nə inirlər bunlar? Bunlar gördülər ki, birbaşa artıq təzyiq etmək mümkün deyil. Beynəlxalq aləmin biz həqiqi üzvüyük. Heç kim də heç bir söz deyə bilməz. Müstəqil bir dövlətik. Gücümüz var, imkanımız var, paramız var. Nə inəyək? Adını bədnam edək. İçərisində gedən prosesləri biz tamamilə başqa cür tərzi. Mən ona görə dedim, mən o misalı elə belə çəkmədim. Mən özüm özümə yox, Avropa Şurasına bu sualı vermişəm. Nətər olur ki, siz Azərbaycan və Ermənistanı illər boyu yoxluyursunuz. Sarkisyanla Kaçiryana əl çalırdınız burada. Və sənədlərdə yazmışsınız ki, ən demokratik rejimlərdən biri imiş. İndi ikisi də cinayətdə ittiham olunur. Özləri tərəfindən. Sən dəvət eləmişsən, ay Avropa Şurası. İkinci, yaxşı Avropa Şurasını qoydum kənara. Başnazir özü öz ayağından gəlib bura. Tribunaya qalxıb. Və deyir, siyasi məhbusam. Mən deyir ki, mən siyasi məhbusam. Hanı onun adı? Nikol Paşinyanın. Bir sənət mənə göstərin ki, Nikol Paşinyan siyasi məhbus kimi Avropa Şurasında özünü göstərmişdi. Ona görə bu nöqtəyi nəzərdən təəssüflər olsun. Burada çirikli pulların yığılması ilə bağlı məsələlər var idi. Deməli, bu da bir gözəl bir nümunədir. Deməli, təhlil edirlər, Rusiyadan çirikli pulların yığılması ilə bağlı 80 milyard. Bizim o cümlədən də təkidimizlə əlaqədar olaraq Ruben Vardanyanın fəaliyyətinlə bağlı 9 milyard daxil edəyik biz. Və yazıblar orada 2.9 tamamda Azərbaycanla çirili pulların yığılması. Deməli, Rusiya qoyulub kənara, Ruben Vardanyan qoyulub kənara, 80 milyon qoyulub kənara, 9 milyard qoyulub kənara, Azərbaycan. Mən ona görə çıxış eləyəndə dedim, qorxu var bu təşkilatın içərisində. You are scared. Siz qorxu içərisindəsiniz. Böyük dövlətlərin adlarını çəkməkdən Avropada yaranmış landramat mexanizminin tətbiq etmə prinsiplərinin burada açıqlamasından və özünüzə nə gözəl hədəf seçmişsiniz Azərbaycan. Nəyə görə o da aydındır. Ona görə ki, onlar özlərində bir təsəvvür yaradıblar ki, demokratiya və İslam bir-birinə
ümumiyyətlə zidd olan məsələlərdir. Və İslam dünyasında demokratik inkişaf mümkün deyil. Belə bir məsələlər var. Və bununla yanaşı, təbii, Azərbaycanla, Azərbaycan məsələlərini gündəmə gətirib, Azərbaycanın timsalında bu məsələləri hallandırmaq, Azərbaycanı və Azərbaycanla bağlı maraqları aşalamaq, öz maraqlarını yüksəltmək. Yaxşı, Səməd müəllim, onda bunlar niyə açıq demirlər ki, İslamla demokratiya eyni deyil və s. Merkel desin və Makron desin, desin ki, biz sizi qəbul eləməyəcəyik də. Yəni ki, gedin işinizlə məşğul olun, belə bir misal var ki, yəni Avropa, Avropadır, xristiyan dəyərlərinə dair kontinentdir. Siz də... Axı, sizin birinci sualınız aparıcı tərəfindən başqa cür oldu. Siz məndən soruşdunuz ki, vəziyyət necədir, mən dedim, müxtəlif. Avropa bir mənalı Avropa deyil. Həmən Avropanın içərisində, Avropa Şurasının içərisində, təsəvvür edin, bir ana təsəvvür edin, bu sessiyada faşist partiyasının qeydiyyatdan keçirilməsi məsələsi gündəmə gəlmişdi. Faşist partiyası. Adam fikirləşəndə ki, sən neçənci əsrdə yaşayırsan? Yəni, İslama qarşı, dinlərə qarşı, irqçilik içərisində, ksenofobiya içərisində olan partiyanın qeydiyyatını, deyir, mən formal cəhətdən bütün məsələləri yerinə yetirmişəm, məni qeydiyyatdan keçirdin. Ancaq onu qeydiyyatdan keçirtməmək üçün fəaliyyət göstərən yalnız biz ya türklər ya orada İslam dinini belə deyək təqdim edən yaxud da bu dəyərləri bölüşən insanlar yox. O cümlədən Avropalıların özləri də mübarizəyə qalxdılar. Ona görə onlar da başa düşürlər. Və onlar sənədlərdə yazıblar, bugün Avropanın ən böyük təhlükəsi populizmdir. Populizm. Siyasətə elə insanlar gəlir ki, siz təsəvvür edə bilməzsiniz. Nə siyasətdən, nə ümumi hansısa dəyərlərdən, nə hansısa gələcəkdən, nə keçmişdən, nə xalqından, nə heçlərdən xəbər olmayan bir insanlardır. Ancaq bunlar gəlirlər. Avropa məkanında, beynəlxalq təşkilatlarda, indi siz görəcəksiniz, bir neçə müddətdən sonra Avropa parlamentinə seçkilər olacaq. Avropa parlamentində. Və təxminən nəticələrə, mən bu başdan deyirəm, ancaq siz baxarsınız nəticələrə, təxminən 60% ultra sağ, sağçı qüvvələr olacaq. Ultra sağçı qüvvələr olacaq. Ona görə Avropanın da özündə, içərisində də xeyli başa düşülməz, ancaq xatalı, hələ ki, təhlilə ehtiyacı olan proseslər gedir. Məncə, dünya reallıqları var və biz bu reallıqları nəzərə almalıyıq. Əgər 100 ildir dünya ermənidən bir, belə deyim, maşa kimi istifadə edirsə, biz onu nəzərə almalıyıq və Paşinyanın himayə olunmasında qeyri-adi bir şey görməməliyik. Deyək ki, bu yaxınlarda Makron qanun imzaladı Türkiyəyə qarşı 24 aprelin əlaqəli. Biz belə olan təqdirdə Fransanın ədalətinə niyə inanmalıyıq və güvənməliyik? Eyni zamanda qalibləri mühakimə etmirlər bir misalı da var. Azərbaycan timsalında bu özünü illərdir göstərir. Biz bugün burada Ermənistanı təftiş eləyirik. Giley güzar dolu bir fikirlərimiz səsləndir, amma Ermənistan Müdafiə Naziri özünün dəstəsi ilə Kəlbəcərdədir. Bu saatlarda mövqələri yoxlayır, hansısa bir döyüş tapşırıqları verir və s. Paşinyanı təftiş etmək üçün iki misal məncə, iki nümunə yetərlidir. Bəlkə də onu beynəlxalq tribunadan da səsləndirmək Azərbaycan faydasını olardı. Paşinyan baş nazir seçildiyi günün sabahsı günü Şuşaya getdi. Həm də oğlu da orada xidmət edir. İkinci də ki, öz oğlunu göndərdi Qarabağa. Öz oğlu Ermənistanın, hansı ki, belə deyək, hərbi hissələrin döyüş, bölgəsi, bəli, döyüş bölgəsində bəli. Birbaşa iştirakçısıdır. Sağ olun ki, təsdiqləyirsiniz. Və Avropa Parlamentinin qətnaməsi var Azərbaycanda. Bir sıra hallarda Avropa Parlamenti əleyhinə bizim fikirlərimiz də olur. İkili yanaşma ilə əlaqəli bir tənqidlər olur. Amma eyni zamanda Avropa Parlamenti Ermənistan əsgərlərinin geri çağırılması barədə özündə ehtiva edən bir qətnamə qəbulləyib illər öncə. Amma Paşinyan öz oğlunu orada xidmətə göndərib. Belə olan təqdirdə bizim Paşinyanla danışıqlara vaxt itirməyimiz, yaxud da bu necə deyək, enerjimizi onun ölkəsinə, onunla danışıqlara perspektivinə sərf etməyimizin anlamı belə qalmır. Düzdür, danışıqlar hər zaman lazımdır, amma bu sadəcə bir epizod olmalıdır. Məncə siz qarşıda üzr istəyim, yeşillaşdırım. Qarşıda isə tanınmamış respublikaların futbol çempionatı var. Xankəndində. Məncə siz sualınızda cavabı da mənə verdiniz. Ona görə ki, nə qədər də onlar çalışsalar da, nə qədər də onlara hansısa dəstək alsalar da, biz dərk etməliyik, bilməliyik
ki, hər şeyi bir anın içərisində həll etmək mümkün deyil. Və danışıqların aparılması bugün, bəlkə də bu fikir sizə qəribə səslənər, Azərbaycanın gücüdür, zəifliyi deyil. Bugün bütün beynəlxalq strukturlar deyirlər. İngilislərdə gözəl bir söz var, predictability. Yəni, öncədən proqnozlaşdırma. Deyirlər ki, Azərbaycanın siyasəti, Azərbaycanın xarici siyasəti bu nöqtəyi nəzərdən çox güclüdür. Ona görə ki, beynəlxalq qanuna əməl edir. Biz bu regiona sülhün gətirilməsini istəyirik, müharibəni istəmirik. Biz öz çağırışımızda əskəri gətirin, yox, əskəri çıxardın sözünü deyirik. Biz öz çağırışlarımızda dünyada sabitliyin yaradılması üçün hansısa bir siyasət aparırıq. Ermənistanın siyasəti bir, birincisi unpredictable, yəni heç bir proqnoza uyğun gəlməyən. Bilmirsən, bugün nə olacaq? İş gəlib o yerə çatıb ki, dünən bir sözü deyib, bugün başqa sözü təsdiqləyən Paşinyan artıq başa düşməlidir ki, düşünən beyinlər Avropa Birliyində də var, Amerikada da var, başqa yerlərdə də var. Və onlar görürlər ki, sən bir şey deyirsən, o əmələ gəlmirsə və sən bundan nəinki imtina edirsən, nəinki qəbul edirsən ki, yox, alınmadı, gələn başqa istiqamətlə, yenə də özün özü və bəraiyyət qazandırmaq istəyirsənsə. Deməli, bu düzgün deyil, bu bir. İkincisi, Ermənistan mövcud dünyanın arxitekturasını dəyişdirmək istəyəni dekonstruktiv, konstruktivlikdən uzaq siyasət aparır. Və nəhayət, üçüncü, mən həm sizə, həm başqalarına, həm özümə bunu həmişə demişəm və deyirəm. Nəyə nail olublar axı olar? Heç bir şey. Hansı bir iqtisadi belə qeyri-adiliyə? Baxın, həmən yenə də bugün çıxışdan haqqında çox danışdıq. Ancaq content analiz deyirlər psixologlar ona, yəni mətnin təhlili. Mətnin təhlilini aparsanız görərsiniz ki, inqilabdan başqa heç nə haqqında danışmadı. Biz inqilab etdik, biz inqilab etdik. Bu inqilab dünyada olmayan bir inqilabdır. Bu yeni bir şeydir, bu xalqın inqilabıdır, xalqın içərisindən gəlir. Sən inqilab haqqında danışdın, lap gözəl. Gəlmirsən hakimiyyətə. İndi bir ildə hakimiyyətdəsən, hansısa bir nailiyyətin haqqında danış. Onların aləmində yoxdur axı, ola da bilməz nailiyyət. Ona görə, mən həmişə demişəm, Azərbaycanın mövqeyi konstruktivizm içərisində ehtiva edən, bu sadəcə sözlər deyil. Baxın, biz qururuq. Bizim bugün iki gücümüz mövcuddur, iki gücümüz. Hərbi güc, yəni lazım olsa onu da işə salmaq imkanındayır. Və konstruktiv güc də bizdə var. Yəni, dəmir yollarının tikilməsində, enerji layihələrinin həyata keçirilməsində, Avropa Birliyi'nlə sazişin bağlanmasından Ermənistanda destruktiv yalnız. Gəlin beynəlxalq qanunu dəyişdirək, gəlin başqa ölkədən bu torpağı qopardaq, gəlin dünya başqa baxışla baxsın bu məsələyə və bununla da bütün dünya partlasın. Gəlin, bilirsiniz, erməniyik, biz elə bir xalq ki, bizə həmişə əziblər, bizi həmişə pis günə qoyublar, ona görə gəlin bizə dəstək verin, gəlin bizə pul verin, növbəti dəfə bizə tranş verin, hətta bəyanat verib ki, Paşinyan, mən incimişəm Avropadan və Amerika Birləşmiş Ştatlarından, ona görə ki, mən bu boydan inqilab görmüşəm burada, bunlar heç mənə, mən istədiyim qədər pul vermirlər. İndi görün nəyə, nə dərəcədə özü-özünü hansısa bir səviyyədə saxlayan baş nazirdir. Ona görə bu nöqtəyi nəzərdən Azərbaycanın siyasəti çox düzgün, dürüst bir siyasətdir. Təəssüflər olsun ki, qayıdıram sizin verdiyiniz suala, təəssüflər olsun ki, bizim bugün apardığımız məsələ, yəni siyasət, dünyada bəzi məsələlərə açıqlıq gətirir, suallara cavab verir. Və bəzi qüvvələr də bunda maraqlı deyirlər. Ona görə ki, müharibələrdən pul qazanırlar, dövlətləri məhv eləməsindən fayda görürlər, xaos yaratmaqdan xeyir əldə edirlər, sabitliyi saxlamaq, hər gün işə gedib işdən evə qayıtmaq, uşaqları böyütmək, sabitliyin içərisində belə bir söhbətlər aparmaq ən böyük nailiyyətlərdən biridir. Səməd müəllim, çox maraqlı məqama toxundunuz. Nəzər alsaq ki, bugün Avropanı idarə edənlərin heç birisi övlad sahibi deyil. Bu da var. Paşinyanla bağlı məqama gələndə bir ifadə işlətdiniz ki, Paşinyan Dağlıq Qarabağ münaqişəsinin özü girovuna çevrilib. Və eyni zamanda Ermənistandakı indiki vəziyyət. Sizdən bir sitat gətirmək istərdim ki, Azərbaycan üçün ən vacib olan substantiv danışıqlar mərhələsini adlamaqdır. Belə olan halda Ermənistanda iqtisadi güc yoxdur. Ermənistan bleflərdən biri Dağlıq Qarabağın tərəf kimi münaqişədə iştirak etməsi və ona digər dövlətlər də, hətta ATƏT üzvləri də cavab verdilər. Belə olan halda bizim üçün ən böyük maniyyə
məhz bu substantiv danışıqlar mərhələsində nəyəsə nail olmaq nədədir? Bu gün mənim aləmimdə mən fikirləşirəm ki, biz öz həm daxili, həm xarici siyasətimizdə o tutduğumuz yoldan islahat yollarından, yolundan, cənab prezident elan etdiyi islahat yolundan əslə kənara çıxmayıq. Bu da elə belə bir fikir deyil. Mən bunun altından çox ciddi bir xətt çəkərdim. Bu gün Azərbaycan o dərəcədə Avropa Birliyinə inteqrasiya edib ki, elə bir güclü tellərlə biz birləşmişik ki, yalnız boru xətlərindən söhbət getmir. Həm bizim əlaqələrimiz, həm düşüncə tərzimiz, o cümlədən infrastruktur layihələr, mədəni layihələr ki, bu birlik, bu əlaqələr yalnız əlaqələrin yaradılmasından yox, ölkənin içərisində islahatların aparılmasına dəlalət edir. Səməd və bu da çox vacib bir məsələdir ki, bizim gücümüz bu islahatlar əsasında daha da yüksəlsin və siz deyən məsələyə, danışıqlara ciddi təsir göstərsin və artıq göstərir. Səməd müəllim, siz Amerikadaydınız bu yaxınlarda. Amerika Azərbaycanı yenə öz müttəfiqi sayırmı bu Xəzər regionunda? Siz senatorlarla görüşdünüz, kongresmenlərlə görüşdünüz və onlar yenə Azərbaycanı öz müttəfiqi sayırlarmı bu regionda? Baxın, mən Amerika-Azərbaycan dostluq qrupunun rəhbəriyəm. Və uzun illərdir məhz bu istiqamətdə fəaliyyət göstərirəm. Amerika dünyanın ən güclü ölkələrindən biridir və Azərbaycanın müstəqilliyini tanıyan ölkələrdən, birinci tanıyan ölkələrdən biridir. O cümlədən də Azərbaycan 9-11, yəni 11 sentyabr hadisələri baş verəndə məhz Azərbaycan bütün öz imkanlarından istifadə edərək Amerika Birləşmiş Ştatlarına köməklik göstərdi. Və bugün siz təsəvvür edin, Vaşinqtonda iclas gedir. İclasda, özü də iclasda Amerika Birləşmiş Ştatlarının paytaxtında NATO-nun yubileyidir. NATO-nun yubileyində NATO-nun baş katibi qalxıb deyir ki, Azərbaycanın bizim alyansa verdiyi töhfə, Bakı Tbilisi Qars dəmiriz yolundan bağlı, danılmazdır, strateji əhəmiyyət daşıyır və bunun gələcəyi də həddindən artıq əhəmiyyətlidir. Siz bir anlığa təsəvvür edin, bu regionda yaşamaq, ən yüksək səviyyədə dostluq, yüksək səviyyəli əməkdaşlıq və strateji münasibətləri Rusiya ilə təşkil edən Azərbaycan, o cümlədən də Amerika Birləşmiş Ştatlarınla ən yüksək səviyyədə münasibətlərini qurub. Niyə? Ona görə ki, Amerika üçün çalışmır Azərbaycan. Azərbaycan öz maraqları üçün çalışır və öz maraqları həm Rusiyanın, həm Amerika Birləşmiş Ştatlarının maraqlarına bugün uyğun gəlir. Baxın, Amerika Birləşmiş Ştatları bugün bir anlığa baxın, bir coğrafiyanı özünüzə təsəvvür edin. Bu tərəfdən Rusiyadır, bu tərəfdən isə İran, bu tərəfdən Azərbaycan. Rusiya Amerika Birləşmiş Ştatlarının sanksiyası altındadır. İran sanksiyalar altındadır. Və belə bir boğazdır. Bunu bəziləri Avropada demokratiya boğazı adlandırırlar. Və bu boğazın içərisindən Afqanistana Amerikadan Azərbaycan müxtəlif malların aparılmasını təmin edir. Həm Afqanistanın da Avropaya, dünyaya birləşməsini təmin edir. O cümlədən İranla Rusiyanın arasında da əlaqələri yüksək səviyyədə qurub dəmir yolunu tikir. Təsəvvür edin. İndi qoy bir nəfər oponent yaxınlaşsın mənə və desin ki, hansı bir ölkə 20% torpaqlarını işğal altında olduğu halda Birləşmiş Millətlər Təşkilatına idarə edir. Amerika Birləşmiş Ştatlarının təxminən 40-60% arasında mallarını və bütün sursatını, hərbi sursatını Afqanistana aparır. O cümlədən də ən yüksək səviyyədə Rusiya ilə İranla da münasibətlərinin olması. Müstəqilliyinin yaşı da 30 yaşında. Nəyə görə? Ona görə ki, nə İranın, nə Rusiyanın, nə Amerikanın, nə Avropanın maraqları dalınca qaçmayıb Azərbaycan. Öz milli maraqların dalınca qaçıb Azərbaycan. Və bugün o milli maraqlar, sən özün özünə hörmət edirsənsə, bax, mən sizə bir misal çəkim, konkret olaraq misal. Azərbaycan nümayəndə heyətinə qarşı sanksiyalar tədbiq olundu Avropa Şurasında. Gəlmişin, o problem necə əlini tapdı? 3 ay üstündən keçəndən sonra, axı, siz bilirsiniz ki, mən bugün Avropa Şurasının vitse-prezidenti kimi fəaliyyət göstərirəm. Bəli. 3 ay mənə qarşı o sanksiyalar tətbiq olunandan sonra yekdilliklə, axı orada prosedur qayda var, siz qalxa bilərsiniz yerindən, deyə bilərsiniz ki, bu şəxsə qarşı sanksiyalar tətbiq olunub və cəmaat da səs verməyəcək.
Yekdilliklə məni yenidən seçdilər və 6 ay üstündən keçəndən sonra yenə də təsdiq elədilər. Və yanvarın əvvəlinə qədər, 2020-ci ilə qədər mən Avropa Şurasının vitse-prezidenti kimi Azərbaycanı təmsil edəcəm. Niyə? Ona görə ki, palçığı vurmaq olar divara. Olar. Sən siyasətlə məşğulsan. Sən hazır olmalısan bu məsələyə. Ancaq mənim arxamda görün, nə boydan Azərbaycanın işləri var. Bunları danmaq mümkün deyil. Ona görə də yekdilliklə yenidən vitse-prezidenti seçilir. Siz ABŞ-ın Azərbaycanın münasibətindən danışdınız. Təbii ki, Azərbaycan antiterror koalisiyasının üzvü olaraq böyük tövbəsini verib və verməkləri davam edir. Azərbaycanın böyük layihələrdə həm ev sahibi olaraq, həm tranzit ölkə olaraq rolu danılmazdı. Amma bütün bunlar bizdə bir sual doğurur. Bəs ABŞ bunun qarşılığında niyə Azərbaycan ərazilərini? Deyək ki, Küveytə bir hücum oldu və qəfil ABŞ öz reaksiyasını verdi. Hətta BMT qətnaməsini gözləmədən. Amma BMT-nin 4 qətnaməsi ortada. Azərbaycan əraziləri 30 ilə yaxındır işğalda və ABŞ eyni zamanda Ermənistana John Bolton səviyyəsində müraciət edir ki, siz silahı Rusiyadan yox, ABŞ-dan alın. Münaqişə tərəflərinə təklif edir. Yaxud 2016-cı il döyüşlərindən sonra belə məlumat yayıldı və təksib olunmadı. ABŞ-dan ermənilərə, hətta ermənilər buna görə təşəkkür dolu mesajlar verdilər ki, gecə görmə cihazları göndərilib ki, Azərbaycan əskərlərinin hərəkət trayektoriyasını izləsinlər. Mən sizə bir maraqlı olur. Eyni zamanda siz zamanında bir maraqlı bir əhvalat danışım. Ermənistanla bağlı biz Amerika Birləşmiş Ştatlarındaydı. Deməli, dinləmələr gedir. Dinləmələr təbii xarici əlaqələr komitəsinin içərisində dinləmələrdir. Və siz bilirsiniz, Konqresdə erməni lobisi çox güclüdür. Və sizin sualınızın bir hissəsinə cavab ondan ibarətdir ki, Amerika siyasi sistemin dərindən içərisindən bilmək lazımdır ki, nə dərəcədə başqa ölkələrdən ümumiyyətlə bu fərqlidir. Onun üçün bir seçicinin rəyi daha vacibdir, nəinki bir ölkənin münasibəti. Bu çox maraqlı bir məsələdir, ancaq mən buna toxunmaq istəmirəm. Dinləmələr gedir və dinləmələrdə erməni lobbisinin nümayəndəsi, çox güclü senatorlardan biri, qalxır deyir ki, Dağlıq Qarabağa pul ayırmaq lazımdır, təcili olar. Orada minalardan təmizlənmə avadanlığı alıb, orada minalardan təmizləyəcəklər. Yanında başqaları replika atırlar ki, bəs Ermənistan Suriyaya öz əskərlərini göndərib. Suriyada olar mina təmizləmək üçün adı altında Suriyaya adam göndərib. Və sual olunur həmin otellemələrdə. Sənin mina təmizləməyə imkanın varsa, niyə Suriya əskərləri göndərirsən? Onda elə əskərləri göndər, işğal olunmuş ərazilərə. Yox, sən pul əldə eləmək istəyirsənsə Amerikadan, onda niyyətin sənin açıq aydın görsənir. Yəni, bugün Ermənistanın içərisinə Amerika Birləşmiş Ştatlarından hansısa formada dəstək, təbii erməni lobbisinin fəaliyyəti nəticəsində həyata keçir. Ancaq bu da, mən sizi tam səmimiyyətlə deyirəm. Bizim səfərimiz onu göstərdi. Bəziləri düzdür deyirlər ki, biz çox müsahibə vermədiniz Səməd müəllim, o qədər də eşitmədik bundan bağlı. Ancaq Azərbaycan-Amerika münasibətləri çox yüksək səviyyədədir. Orada hansısa bir problem yoxdur. Avropa Birliyi ilə imzalanması nəzərdə tutulan sazişlə bağlı bilmək istəyərdim. Bəzi fikirlər səslənir ki, bu may ayında imzalanacaq və digər fikir də var ki, ümumiyyətlə bu il imzalanmayacaq. Bununla bağlı yəni bir fikir bildirmək. Konkret cavab bəllidir ümumiyyətlə? 1996-cı ildə birinci saziş, 99-cu ildə qüvvəyə minmiş, 96-cı ildə imzalanmış. Tərəfdaşlıq və əməkdaşlıq. 99-da qüvvəyə minmiş, 96-cı ildə imzalandı. Üstündən görə nə qədər vaxt keçib? Ona görə bir ay o tərəfə, bir ay bu tərəfə ən əsas məsələ ondan ibarətdir ki, hər iki tərəfin siyasi iradəsi artıq dolun üstündədir. Və sazişin ətrafında gedən qızğın söhbətlər ona dəlalət edir ki, biz düz yoldayıq. Deməli, yekunlaşma ərəfəsinə yaxınlaşırıq. Doğrudan da həm iqtisadi nöqtəyi nəzərdən, həm siyasi nöqtəyi nəzərdən, həm ən maraqlısı infrastruktur nöqtəyi nəzərdən başqa da, yəni bu üç əsas məqamlardan başqa, yeni bir səhifə açılır Azərbaycan-Avropa münasibətlərində. Təhlükəsizlik məsələləri müzakirə olunmağa başlayır. Ona görə mən sizinə əmin edim ki, imzalanacaq və bu imzalanma həm Azərbaycana, həm Avropaya
çox böyük xeyir gətirəcək. Buyurun Ceyhun bəy. Var idi ki, o Azərbaycan ərazi bütövlüyü məsələsi öz əksini tapmaya bilər. Bu sazişin ətrafında siyasi söhbətlərin qızışdırılması üçün bir bəhanədir ki, atılıb. Birincisi, Avropa Birliyi Azərbaycan ərazi bütövlüyünü bütün sənədlərdə imzalayıb. İkincisi, Azərbaycan heç vaxt hansısa ərazi bütövlüyü ilə bağlı şübhə belə doğuran sənədlərə imza atmayıb, atmaz və bundan sonra da belə bir şey ola bilməz. Üçüncüsü, bu məsələ, yəni bax bunun güya qapalı saxlanılması, güya hansısa formada müzakirə olunması heç bir belə deyək, tənqidi məqama dözmür. Mən o tənqid etmək niyyətində olan insanlara arzulayardım ki, getsinlər əvvəlcə 96-cı ilin sazişini axıra kimi oxusunlar, onu oxumayıblar. Ancaq deyirlər ki, bu sazişi açın, biz hamısını oxuyaq. Orada gizləndiləsi bir şey də yoxdur. İqtisadi məsələlər, siyasi məsələlər, infrastruktur məsələlər və dediyim kimi təhlükəsizlik məsələləri. Bunlar hamısı ciddi ekspertizadan keçirilir və o ekspertizanın həm Azərbaycan, həm Avropa üçün maraqlıdır. Ən sonuncu məqam, onu da qeyd edim, bəzən deyirlər, niyə qapalı keçirilir? Baxın, mən Avropa Şurası Parlament Asambleyasında işləyirəm. Avropa strukturlu, Avropa Parlamentində yox və Avropa Birliyində də yox. Avropa Şurasından deyirəm, yəni bu o qədər də strateji belə deyək də, hansısa məhvi sənədlər orada yoxdur. Ancaq monitoring komitəsi qapalı, büronun iclası qapalı, prezident komitəsinin iclası qapalı, prosedur qaydalar komitəsi qapalı, açılmır. Ona görə ki, bu diplomatiyanın üsuludur danışıqları bu tərzdə aparmaq. Sonra isə ekspertlər öz fikirlərini təbii bildirəcəklər. Bugün o saziş varkən ikinci bu tipli sazişə nə dərəcədə ehtiyac var idi? Həm Avropa Birliyi dəyişib. Yeni ölkələr gəlib. Yeni ölkələrin içərisində başqa Avropa Birliyindən söhbət gedir. Başqa bir vəziyyət yaranıb. İkincisi, Azərbaycan dəyişib. Azərbaycanın, mən dediyim kimi sizə, Avropa ilə, dünya ilə telləri o dərəcədə fərqlidir ki və yüksəkdir və dərindir ki təbii bunları təhlil etməyə böyük ehtiyac var. Yeni müqavilələrin bağlanmasına böyük ehtiyac var. Biz bugün Çindən malları Avropaya vurmağa imkana qadirik. Biz bugün enerjini yalnız özümüz üçün yox, Orta Asiya üçün, dünya üçün açmaq imkanındayıq. Təbii Avropada, bizdə yalnız yox, Avropada oturub fikirləşirlər. Baxın, 30-a yaxın round danışıqlar gedib. 30-a yaxın. Hamısı da müsbət, hamısı da qarşılıqlı. Ancaq mən hiss eləyirəm sadəcə o mətbuatda ki, bu haqda söhbətlər aparılır ki, ay açdılar, ay açmadılar, ay bunu bağladılar. Bu məsələ ona dəlalət edir ki, bu vacib bir məsələdir. Və çox bir məqama toxundunuz, Səməd müəllim. Siz siyasi psixologiyanı və diplomatik psixologiyanı da gözəl bilirsiniz və Azərbaycanın 30 yaşı olacaq Azərbaycanın, yəni müstəqil gənc Azərbaycanın bütün bu dünyəvi megalayihələrdə iştirakı və s. və ilə çox gözəldir. Amma belə olan halda Avropanın bu gənc növcavan dövlətdən istədiyi nədir? Avropanın istədiyi məsələlər çoxdur və dünyanın da istəkləri çoxdur. Mən bu suala dolayısından cavab vermişəm. Ancaq bir də bunun altından bir xətt çəkmək istəyirəm. Söhbət ona görə ki, istək psixologiyada maraq içərisindən doğur. Mən nədəsə maraqlıyam, təbii istəyirəm ki, bu reallaşsın. Ona görə bu nöqtəyi nəzərdən təbii Avropa öz istəklərini, öz maraqlarını, təhlükəsizlikdir, enerjidir, genişlənmədir, düzdür, genişlənmə bir balaca bu saat səngiyib. Ancaq hər bir halda bu istiqamətdə olan maraqlardır. Azərbaycanın istədiyi isə, Azərbaycanın maraqları isə birdir, yekdildir, başa düşüləndir. O da bizim müstəqilliyimizi əbədi qorumaq, saxlamaq və dünyada bugün özümüzə layiq yer tutmaq. Bunun da yolunu biz çox gözəl seçmişik. Onun yolu nədədir? Bu gözəl bir disturdur. Bu disturu bəzi ölkələr başa düşə bilmir. Ona görə də böyük problemlərlə rastlaşırlar. Biz öz marağımızı götürürük. Hansısa marağım. Misal üçün, mən o marağı dəfələrlə bu misalı çəkmişəm, bir də çəkmək istəyirəm. Tamamilə bu söhbətdən bəlkə də biraz kənardır, ancaq söhbətə yaxşı bir məna verəcək. Muğamla bağlı. Muğam dağılıb gedirdir Azərbaycanda, yaddan çıxırdı sadəcə. O qədər problemlər var idi ki, Dağlıq Qarabağ getdi, rayonlar işğal altına düşdü, iqtisadiyyat və s. Ona görə muğam bir musiqi, bir hansısa bir milli dəyər kimi itib batırdır. Heydər Əliyev fondunun muğamı UNESCO səviyyəsinə qaldırması
artıq yalnız bizim muğamı müdafiə etmək yox, UNESCO tərəfindən muğamı müdafiə etməyə başladı. İndi hətta sən onu pis müdafiə etsən, UNESCO deyəcək ki, yox olmaz. Ona görə ki, bu dünyanın dəyəridir. Bax, biz öz dəyərlərimizi dünyanın dəyərlərinə çevirmək istiqamətində siyasəti aparırıq və buna nail oluruq. Bu vizasız rejim sistemini Avropa ilə bu havaqsa tətbiq oluna biləcəkmi Azərbaycanla Avropa arasında? Əslində mən sizə tam səmimi deyim. Dünən bir məktub almışam mənim Latviyadan olan qonaqlarım. Dedilər ki, Azərbaycanda unikal bir sistemdir. Mən cəmi 2 saatə viza aldım. Dedim, necə aldın? Elektron viza ilə bağlı. Faktiki viza açıqdır Avropalılar üçün Azərbaycana və Azərbaycanlılar üçün də Avropaya vizanın açılması istiqamətində çox ciddi danışıqlar gedir. Mən ancaq istəyirəm ki, o viza açılanda Avropa dəyərlərini qoruyub saxlaya bilsin və Azərbaycanlılar Avropaya getmək istəyini, niyyətini, o düşündüyü, fikirləşdiyi, istədiyi Avropaya getsinlər. Çox sağ olun. Buyurun. Səhvindən biz artıq söhbət bitir, təbii müzakirələrimiz sona çatır vaxta etibarilə. İstəyərdik bir neçə avsuda xarakterli, belə deyək, çox da siyasi yüklü olmayan suallar verək. Mən daha doğrusu istəyərdim. Amma deyəsəm, bunların hamısını verə bilməyəcəm. Heç olmasa birinə cavab verərdi. Sizin Facebook sosial şəbəkədə aktiv istifadəçi kimi görmürük. Bəlkə mən görmürəm, bilmirəm. Amma çox da aktiv istifadəçi deyilsiniz. Amma Twitterdə sizin tweetlərinizi təbii oxuyuram. Sizin Facebookda da varam. Amma niyə Facebookdan bir qədər kənarda qalmağınızın səbəbləri işinizin çoxluğuna bağlıdır, yoxsa Facebook məkanının özünün bir qədər darmadağın və son dövrlər biraz hamı qaçır oradan, beyin deyirlər, Instagram daha sahibdir. Hətta deyirlər ki, həyatın Facebookslaşması gedir. Bəli, hətta elə belə bir termin də var. Yox, mən həm Twitterdə də varam, həm Facebookda da varam, ancaq təbii vaxt məhdudiyyəti burada var. Hansısa bir ciddi mesajları, ciddi fikirləri çatdırmaq istəyirəmsə, Facebookda da məni tapmaq mümkündür. Çox sağ ol. Bir sual da çox acı, qısa. Növbəti parlament seçkilərində təbii tezdir, amma yenə də məşhur bir fikir var. Deyir, seçki bitəndən sonra siyasətçi seçkilərə hazırlaşmalıdır, növbəti seçkilərə. Ona görə bir il qalıb demək olar, 2010-cu növbəti parlament seçkilərində iştirak etmək istəyirsinizmi və hansısa yarımçıq deputat olaraq yarımçıq işləriniz var ki, onları həmin o mandatdan istifadə edərək həll etmək lazımdır Azərbaycan xeyrinə, Azərbaycan maraqları xeyrinə. Belə bir fikir varmı sizdə, yoxsa hələ bu barədə planlaşdırmamısınız? Ən əsası mənim aləmimdə ki, islahatlar bütün sahələri əhatə etsin. Bugün biz görürük ki, iqtisadi islahatlar çox ciddi gedir. Bugün biz görürük ki, hüquqi islahatlar, cənab prezidentin fərmanı, cinayət məcəlləsinin dekriminalizasiyasından bağlı, əf fərmanından bağlı və s. çox güclü. Mədəniyyət sahəsində islahatlar gedir. Və mən yeniləşmiş bir parlament görmək istəyirəm. Kimin orada olması heç bir əhəmiyyət kəsb etməyən bir məsələdir. Ən əsası ki, millətin ən layiqli nümayəndələri olsun. Çox sağ olun. Səbəd müəllim, 15-20 saniyə civarında bugünkü görüşümüzü dəyərləndirmənizi istərdik. Mən ictimai televiziya minnətdarımı bildirmək istəyirəm ki, belə bir səmimi, açıq bir formatı təşkil edib. Əminəm ki, belə görüşlər öz xeyrini cəmiyyət üçün verəcək. Ona görə bir nə qədər çox biz cəmiyyətimizlə səmimi söhbət etsək, bir o qədər cəmiyyət saflaşar, səmimi və açıq bizi qəbul etmək imkanı malik olur. Təşəkkür edirik. Təşəkkür edirik.